Azərbaycanda hər zaman dövlət gənclər siyasətinin düzgün şəkildə qurulmasına və inkişafına böyük önəm verilir. Bu sahədə atılan növbəti addımlardan biri də Milli Məclisdə Gənclər və İdman Komitəsinin yaradılması oldu. Gənclərimiz bu komitənin işinə çox böyük ümidlər bəsləyirlər. Yəqin ki, komitənin iştirakı ilə qəbul olunacaq hər bir qanun Azərbaycan gəncinin və gənclər siyasətinin uğuruna təkan verəcək. Bu, Azərbaycan gənclərinə göstərən böyük bir etimad kimi mən bunu qəbul edirəm və mən inanıram ki, biz öz fəaliyyətimizdə əsas istiqaməti tutaraq Azərbaycan dövlətçiliyi, Azərbaycanın müstəqilliyi qorub saxlanması əsas prioritet olaraq bu istiqamətdə Azərbaycan gənclərinin, idmançısının, yaradıcı gəncin, zəhmətkəş gəncin, hər bir gəncin marağını təmsil edərək Azərbaycan qanunvericiliyində əlavə değişikliklər, yeni yanaşmalar tətbiq edərək həmin o gənclərin həyatında cüzi də olsa hər hansı bir istiqamətdə hansısa bir nailiyyətlər əldə edə bilərik. Bəs dövlət və qeyri-dövlət təşkilatları həmin komitənin işindən nə gözləyir? Komitənin yaradılması gənclər siyasətinə hansı uğurlar gətirəcək? Gənclər Komitəsinin yaradılması ümumiyyətlə Azərbaycanda gənclər siyasətinə verilən bir dəyərdir. Çünki gənclər və idman siyasətinə verilən bir dəyərdir. Bilirsiniz ki, Azərbaycan gənclərinin ən böyük dostu və qardaşı cənab prezidentdir və bu siyasət bugün yaranmıyor. Bu siyasətin banisi Ulu Öndərimiz Heydər Əliyev olmuşdur. Çünki onun, məhz onun yaratdığı bu gənclər siyasəti bugün dünyada bir nümunəvi xarakter daşıyır. Hətta mən xüsusilə vurgulamaq istəyirəm ki, bir sıra ölkələr Azərbaycana gəlib bu siyasəti öyrənirlər. Bu siyasətin öz ölkələrində necə həyata keçirəcəyin yəni o formalarını, o istiqamətlərini öyrənirlər. Bizim üçün çox sevindirici bir haldır ki, Milli Məclisdə artıq Gənclər və İdman Komitəsi Ali Qanunvericiliyin hazırlanması üçün, gənclər üçün yeni qanunverici aktların hazırlanması üçün, yeni qanunların artıq gənclərin xeyrinə hesablanması, nəzərdə tutulması üçün bir çox addımlar atacaqdır. Mən düşünürəm ki, Gənclər və İdman Komitəsinin olması biz gənclər üçün çox sevindirici bir haldır. Niyə sualını versək, mən gənclərin mövcud olmadığı sferanı tapa bilmərəm. Hansı sfera var ki, gənclər orada təmsil olunmur? Bütün sferalarda gənclər təmsil olunur. Ona görə mən düşünürəm ki, gənclər üçün belə bir komitənin olması sabah yeni hazırlanacaq qanun layihələrində sırf gənclərin maraqlarını önə çəkmək üçün belə bir addımlarını atması nəzərdə tutulur. Mən düşünürəm ki, hətta biz özümüz artıq irəli təşkilat olaraq müraciət etmişik Gənclər və İdman Komitəsinə. Yaxın zamanlarda gənclər təşkilatlarımızdan, gənclərimizlə birgə yeni qanun layihələrinin ictimai müzakirələrini həyata keçirmək istəyirik. Həqiqətən də gənclərin fikri nədir? Bizlər gənclər olaraq gənclər siyasətini və idman siyasətini necə görürük? Onların hansı hissəsində biz təmsil olunmalıyıq? Hansı qanunvericilik var ki, olan yeni təkliflərimiz var? Yeni təkliflərlə açıq çıxış etmək imkanlarımız yaranacaqdır. Mən məhz bu səbəbdən düşünürəm ki, Gənclər İdman Komitəsi yaranması da birbaşa Cənab Prezidentin diqqəti idi ki, ölkənin ali qanunverici orqanı olan parlamentdə belə bir qurum təsis olunsun və bu qurumla birgə gənclər üçün belə yeni bir imkanlar yaradılsın. Təbii ki, qanunların daha aliliyin qorunması üçün gənclərin rolu da çox vacibdir. Çünki gənclər o qanunlarda necə istifadə etməsindən asılı olaraq biz qanun hazırlanması mexanizmi tənzimləyə biləcək. Mən düşünürəm ki, bizim kimi gənclər təşkilatlarından da bir çoxları artıq yeni təşəbbüslərlə çıxış eləyərək, yeni qanun layihələrlə çıxış eləyərək, sırf gənclərin mövqeyini ortaya çıxartmaqla, onların istər asudə vaxtın səmərəli dəyərləndirilməsi, istər işsizlik probleminin aradan qaldırılması, istər ictimai siyasi həyatdakı iştirakın tənzimlənməsi mexanizmi ilə yeni qanun layihələrlə çıxış etməlidir. Məhz bu səbəbdən düşünürəm ki, Gənclər və İdman Komitəsi bizim üçün yararlı bir komitəyə çevriləcəkdir.